Bildiyimiz kimi, bu gün yanvarın 19-u 1990-cı il məhz bu günün axşamında xalqımızın vətən uğrunda və müstəqilliyimiz uğrunda canlarını fəda vermiş şəhidlərimizin anım gecəsi və anım günüdür. Allahdan diləyək, biz bütün din uğrunda, vətən uğrunda canlarını fəda vermiş şəhidlərimizə rəhmət etsin. Allah onların ruhlarını bizə duacı qərar versin və hal-hazırda vətənimizin keşiyində, qulluğunda duran cavan qardaşlarımızı, balalarımızı Allah yerin göyün afat-ı bəlasından amanda saxlasın inşallah.